Salam, hörmətli izləyicilər. Bugünkü dərsimizin mövzusu kökün şəkil dəyişməsidir. Demək, müxtəlif təsirlərdən və mühitdən asılı olaraq kök müxtəlif formalara düşür və şəklini dəyişir. Kökün şəkil dəyişmələrinə kökün metamorfozları da deyilir. Cədvəldə gördüyünüz kimi kökün bir neçə şəkil dəyişməsi mövcuddur. İndi bunlar haqqında sizə məlumat verək. Demək, birinci meyvə köklər. Meyvə köklər demək, əsas kökün və gövdənin aşağı hissəsinin iştirakı ilə əmələ gəlir. Bu ehtiyat qida maddələrinin toplanmasında demək, bitkinin ikillik bitkilərdə qışı keçirməsinə xidmət edir. Bunlar demək, yer kökü, çuğundur, şalğam, belə bitkilərdə demək, misal ola bilər bu meyvə köklərə. Sonra kök yumruları. Kök yumruları da əlavə və yan köklərin şəkil dəyişmələrinin hesabına əmələ gəlir. Bu bitkilərdə bu da ehtiyat qida maddələri toplayır. Bunlara aiddir georgin və batat bitkiləri. Fırça köklər. Fırça köklər demək, bu bitkilərdə əlavə köklərdən əmələ gəlir. Əlavə köklərin qarmacıqlara çevrilməsi nəticəsində bitkiyə digər hər hansı bir substrata və yaxud da ki, əşyəyə yapışmaqla, hər hansı bir dayağa yapışmaqla bitki üçün dayaq rolunu oynayır. Bu da daş sarmaşığında rast gəlinir. Ondan sonra sorucu köklər. Sorucu köklər demək, bu bitkilərdə əlavə köklərin şəkil dəyişməsi hesabına olur. Əlavə köklərin şəkil dəyişməsi hesabına olur. Bunlar da latreyadır, qızıl sarmaşıqdır və kəhrə bitkilərində rast gəlinir. Bunların demək, sorucu kökləri digər bitkilərin ehtiyat, daha doğrusu qidalı maddələrini özlərinə çəkərək onlarda parazitlik edir. Dirək köklər, demək, banyanda rast gəlinir. Dirək köklər bu bitki üçün dirək rolunu oynayır, dayaq rolunu oynayır. Əlavə köklərin iştirakı ilə yaranır. Hava kökləri, hava köklərində əlavə və yan köklərin iştirakı ilə yaranır. Bu da səhləb bitkisində, şəkildə gördüyünüz kimi, səhləb bitkisində rast gəlinir. Tənəffüs kökləri, tənəffüs köklərində bitkinin, demək, yan kökləri iştirak edir. Bu bitkilər əsasən bataqlıq bitkiləri və yaxud da suda yaşayan bitkilər olur. Demək, bu bitkilərdə yan köklər torpağa və yaxud da suyun üzünə çıxaraq, burada onun havadakı oksigeni udaraq bitkinin tənəffüs, daha doğrusu kökün tənəffüs etməsini təmin edir. Demək, bakterial köklər, demək, bakteriya yumruları deyirlər, biz buna bakteriya yumruları deyirik. Demək, bunlar da yan köklərin paxlalı bitkilərdə yumrucuqlar, bakteriya yumrucuqları əmələ gətirir. Havadakı azotu mənimsəyərək bitkinin azotla təmin olunmasına xidmət edir. Mikoriza, mikoriza dedikdə artıq burada göbələklər və ağacların simbiyozu nəzərdə tutulur. Demək, bu rast gəlinir şam və kükünar, bir də toz ağacında, bunu göbələkləri keçdikdə daha ətraflı danışacaq. Demək, bu bitkilərin köklərində, diblərində xüsusi göbələklər yaşayır və bu göbələklər mitselliləri vasitəsilə bunları mineral maddələrlə təmin edir. Bunlara deyirlər simbioz həyat. Bugünkü dərsimiz bu qədər. Gələn dərsimizdə görüşənədək. Videomu izlədiyinizə görə sizə təşəkkür edirəm.